Sentyabrın 25'i ölkə ərazisində hava şəraiti qeyri-sabit keçəcək. Milli hidrometeorologiya xidmətinin açıqlamasına görə bəzi rayonlarda leysan xarakterli yağış yağacaq, şimşək çağacaq, dolu düşəcək. Yüksək dağlıq bölgələrə isə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə güclü duman gözlənilir ki, bu da görünüş məsafəsini məhdudlaşdıra bilər. Şərq küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 15-20, gündüz 22-27 dərəcə təşkil edəcək. Bakıda və Abşeron yarımadasında günün birinci yarısı bəzi yerlərdə yağış yağacaq. Şimal şərq küləyi əsəcək. Temperatur 21-26 dərəcə olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək. Naxçıvanda da arabir qısa müddətli yağış yağacağı ehtimalı var. Temperatur 23-25 dərəcə olacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyi güclü külək və intensiv yağışla əlaqədar vətəndaşları ehtiyatlı olmağa çağırır. Təhlükə ilə üzləşdiyiniz zaman 112 qaynar xəttə zəng edə bilərsiniz.